Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu sosial media hesabında yeni paylaşım edib. Paylaşımda onun həyat yoldaşı, aktrisa Aysel İbrahimova da yer alıb. Allahın Peyğəmbəri buyurur, Asimanın rəhmət qapıları dörd yerdə açılır. Yağış yağdıqda, evlat ata-ananın yüzünə baxdıqda, Kəbənin qapısı açıldıqda və nikah baş verdikdə, deyə Hüseyin paylaşımına qeyd edib. Həmin paylaşım izləyicilərin marağına səbəb olub. Paylaşıma qısa zaman ərzində minlərcə bəyəni və şərh gəlib. Sözü gedən fotonu təqdim edirik. Buyurun, izləyin.